İranda baş veren hadiseleri ister indiki, isterse de ki evvelki hadiseleri Amerika Birleşmiş Ştatları hemşe destekleyip ve hemşe İranda insan haklarının korunmasını vacip sayıp. Hatta 2008-ci ilde İranda insan haklarının pozulması ile bağlı İran'ın bir sıra rehber şəxslərinə sanksiyalar da tətbiq edilibdi. Mənə elə gəlir ki, İran hakimiyyə, Amerika Birleşmiş Ştatları 2009-cu ildə İranda bağlı buraxdığı səhvi təkrarlamaq istəmir. Məsələn, 1952-ci ildə müsəddiq hökumətinin devrilməsində Amerika Birleşmiş Ştatlarının əli olmuşdu. Və sonra Barack Obama'nın hakimiyyəti dövründə ABŞ İran xalqından üzr istədi ki, bağışlayın, müsəddiq hakimiyyətini naxirə devirmişik. Niyə? Çünki müsəddiq çox demokratik bir şəxs idi, İranın demokratikləşməsini istəyirdi, şahın səlahiyyətlərinin azaldılmasını və qərblə yaxınlaşmanı istəyirdi. 2009-cu il hərəkatı da Yaşıllar hərəkatı, eynən İranda islahatların genişlənməsi və s. tərəfdar. 41 gündən, yəni bugün Əmininin ölümünün 43-cü günüdür, yəni 41 gündür başlayan bu etiraz aksiyalarını Amerika Birleşmiş Ştatlarının dəstəkləməsi də məni ilə gəlir ki, növbəti addımlarda, növbəti proseslərdə yeni səhvlərin buraxılmamasını özündə əks etdirir. Bilirsiniz, şuarlar hələ ki ciddi şəkildə İran hakimiyyətinin devrilməsi istifa şuarları səslənir. Şuar nədir? Şuar qadın, həyat və azadlıq. Diktator ölüm, sonra Xamneyi qatildir, bu hakimiyyət batildir kimi şuarlar səslənir. Və bu şuarların əsasında demək olar ki, İran cəmiyyəti yenilik istəyir. Yenilik hansı sahədə? Sadaladığımız sahədə. Qadın, həyat və azadlıq, yəni qadınların İranda azadlığı, yəni hicabın aradan götürülməsi İranda ideoloji hadisənin, yəni İran hakimiyyətinin ideologiyasının sıradan çıxmasıdır. İranda siyasi ideoloji istiqamətdə islahatın aparılması yaxud bu istiqamətdə yeni qüvvələrin hakimiyyətə gəlməsi demək. Ona görə də Amerika Birləşmiş Ştatları və perspektivdə ola bilsin Amerika Birləşmiş Ştatlarının başqa müttəfiqlərdə İranda gedən aksiyaları daha ciddi şəkildə dəstəkləməyə məcbur olacaq. Çünki etiraz aksiyaları zamanı ölənlərin sayı çoxdur. Bugün olan məlumata görə 266 nəfər ölüb. Məsələn, İran hakimiyyəti özü etiraf edir ki, təkcə Zahidanda, Sistan-Bəlucistan əyalətinin mərkəzi Zahidan şəhərində 37 nəfər ölüb. Yəni, ölümlərin sayı etiraz aksiyasında artması Qərbin, ABŞ başda olmaq, onun müttəfiqlərinin İranda baş verən hadisələri bundan sonraki dövrdə daha ciddi və daha daha ciddi dəstək deyəndə burada müdaxilə mi nəzərdə tutursunuz, yoxsa hansısa başqa bir tədbir? İranda bu hadisələrə müdaxilə əslində qalsa prosesə ziyan vurar. Yəni, tutaq ki, göbul şəkildə ordu daxil edilsin və s. Neynin? Ən gözəl, ən yaxşı effektli, səmərəli effektli sanksiyalardır. Məsələn, SSRİ sanksiyalarla dağıldı. SSRİ-də hakimiyyə sanksiyalarla dəyişildi. Və İranda da bu sanksiyalar öz effektini verir. İrana təzik etmək indiki şəraitdə əvvəlkilərlə müqayisədə daha asandır. Niyə? İran ən yaxın müttəfiq olan Rusiya zəifləyir və Rusiyanın başı daha çox Ukraynadakı müharibəyə qarşı və özünün daxili çəkişmələrinə və s. məsələlərə qarşı. Məsələn, bayaq da sizin dedikləriniz kimi, Ermənistandan, yəni öz ərazisi sayılan Ermənistandan münasibətləri hələ də normallaşdıra bilmir. Yəni 18-ci ildən bugünə qədər hakimiyyətə gəlmiş yeni qüvvə olan Nikol Paşinyançılarla Rusiya münasibətləri normallaşdıra bilmir. Paşinyan bugün bir yalan deyir Rusiya, sabah başqa bir yalan deyir. Yəni İran, Rusiya Paşinyanın yalanını tutub ondan bir danışıq apara bilmir. Və Ukraynada vəziyyət heç də uğurlu deyil. Ukraynada müdafiə taktikasını seçiblər. Belə bir olan şəraitdə təbii ki, İrana sanksiyaların tətbiq olunması, İranın yüksək rütbəli məmurlarına sanksiyaların tətbiq olunması, perspektivdə bu sanksiyalar ölkədə iqtisadi vəziyyətin daha da ağırlaşmasına və hakimiyyət daxili ziddiyyətlərin artmasına gətirib çıxaracaq.